mən bundan çox xahiş edirəm. Mənim anamın, bacımın, qardaşlarımın həyatı təhlükədədir. Bunlar qardaşım Allahverdiyev Sabir Dəmiroğlu'na hər ikisi birləşərək anama məxsus olan və bizim ailəmizə məxsus olan Daşkəsən rayonu Xaşbulaq kəndindəki əmlakı ələ keçirdirlər. Daşkəsən rayonu Xaşbulaq kənd sakini Cahid Hüseynov deyir ki, atasına məxsus silahı Gəncə şəhəri İbrahim Əliyev 8 ünvanında yaşayan qardaşı Salih Allahverdiyevin evində qanunsuz saxlanması ilə bağlı Gəncə şəhərinin polis idarəsinə məlumat verib. Polislər qardaşının evində axtarış aparsa da silahı evdən tapmayıblar. Şikayətçi iddia edir ki, qardaşı silahı qızının evində gizləyirmiş. Axtarış aparılacağını bildiyi üçün onu başqa ünvanda gizləyərək dövlətə təhvil verməkdən yayınır. Hüseynov iddia edir ki, qardaşı ana və bacısını təhdid edir. Həmçinin qardaşı onların ailəsinə məxsus olan əmlakı da qeyri-qanuni yolla ələ keçirib. Hazırda anasının və bacısının həyatına təhlükə olduğunu iddia edən Hüseynov hüquq mühafizə orqanlarına müraciət edərək, ailəsinin təhlükəsizliyi üçün Salih Allahverdiyev haqqında ölçü götürmələrini xahiş edir. Mən Hüseynov Zahir Dəmiroğlu, Daşkəsən rayon Xaşbulaq kənd sakiniyəm. Bir neçə gün bundan öncə video rolik çəkib atmışam Gəncə şəhəri baş polis idarəsinə göndərmişəm və çox sağ olsunlar, təşəkkür edirəm polis orqanları. Mənim qardaşım Allahverdiyev Salih Dəmiroğlu, hansı ki İbrahim Əliyev 8-də yaşayır. Atama məxsus olan merkalibel silahı onda olduğu barədə məlumat verdim və onun evində baxış keçirdilər. Əfsuslar olsun ki, heç nə əldə eləyə bilmədilər. Mən buradan bir daha müraciət edirəm Daxili İşlər Nazirliyinə, Baş Prokurorluğa, bütün güc strukturlarına, Milli Təhlükəsizlik Nazirliyinə. Necə oldu ki, bu adam bu atama məxsus olan silahı dövlətə təhvil vermək istəmir. Mərhum prezidentimiz Ulu Öndər Heydər Əliyevin sərəncamını bu adam çiğnədi, heçə saydı. Ulu Öndərin davamçısı möhtərəm prezident İlham Əliyevi verdiyi sərəncamı bu adam saymazdan gəldi. Mən amma çox maraqlıdır. Bu adamın arxasında kim durur? Bu adama kim kirişalıq eləyir? Ki, bu silah aldığım məlumata görə, anonim aldığım məlumata görə, bu merkalibel silahı bir neçə gün bundan əvvəl vaxtını tam dəqiqliyinə dəymərəm, bir ay olsun, 15 gün olsun, 20 gün olsun. Bundan öncəyə qədər bu merkalibel silah, bunu Allahverdiyev Salihin qızı, Allahverdiyev Günay, Salih qızının evində olub, hansı ki, onunla qonşuluğunda yaşayır. Və bunlar bunlara məlum olub ki, mən bu barədə şikayət edəcəm. Allahverdiyev Salih bu silahı qızının evindən götürərək gizlədib. Harada gizlədib, mən bilmirəm. Məlumdur ki, bu insan çox da belə ağılsız insan deyil ki, bu gətirib bu silahı evində paduşkasının altına qoysun ki, polislər gəlib onu oradan götürsün, aparsın. Mümkün deyil. Bu, bunu evində gizləsi deyil. Və bunun evinə çox sağ olsun, təşəkkür edirəm. Polis bölməsindən gəlib evində araşdırma aparıblar, axtarış aparıblar, heç nə əldə eləyə bilməyiblər. Və bundan sonra ayın 7-sində Allahverdiyev Salih Dəmiroğlu ona məxsus olan evdə Daşkəsən rayonu Xaşbulaq kəndinə təcili surətdə gedərək orada səhərdən axşama kimi çox şübhəli vəziyyətdə, çox belə nəsə gizləyir, nəsə götürüb aparır, nəsə özünü çox şübhəli aparıb. Və oradan axşam gedib yoxa çıxıb, hara gedib, bizə məlum deyil. Təbii ki, bu adam heç vaxt öz xoşunla gətirib nə dövlətə silah verəsi deyil. Heç vaxt, heç bir yerdə, dünyanın heç bir yerində, heç bir cinayətkar və kimsə də evində saxladığı qandrabantanı aparıb patuşkasının altına gizləyəsi deyil ki, ay hökumət, gəl bunu buradan tap. Mən bundan çox xahiş edirəm. Mənim anamın, bacımın, qardaşlarımın həyatı təhlükədədir. Bunlar qardaşım Allahverdiyev Sabir Dəmiroğlu'na hər ikisi birləşərək anama məxsus olan və bizim ailəmizə məxsus olan Daşkəsən rayonu Xaşbulaq kəndindəki əmlakı ələ keçirdirlər. Və bu heç nədən də qorxmur.
orada qanunsuz tikiliş aparıb. Bunu bilmirəm kim kirişalıq eləyir, onu yalan deyərəm, arxasında kim durur. Mən buradan çox xahiş edirəm hüquq mühafizə orqanlarına. Bu adamın haqqında ciddi ölçü götürəsiz. Mən əminliklə deyirəm ki, bu silah bundadır. Heç vaxtda heç bir cinayətkar boynuna cinayətini öz xoşundan alıb gəlib danışası deyir ki, ay polis orqanları, bax mən filan cinayəti törətdim. Ya kimsə gəlib deyəsə deyir ki, ay hüquq mühafizə orqanları, mənim evimdə qandrabanda var. Mən çox xahiş edirəm ki, çox-çox xahiş edirəm ki, bu adamı, bu silahı hansı yolla olur olsun götürəsiz və devlətə təhvil verəsiz. Mənim anamın, qardaşım, bacılarımı təhlükəsizini təmin edəsiz. Sizdən çox-çox xahiş edirəm. Sonda onu da qeyd edək ki, Kanal 13 olaraq səsləndirilən fikirlərə görə məsuliyyət daşımırıq və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.